Xəbər verdiyimiz kimi, müğənniz İbrahim Bortalı'nın oğlu avtomobil qəzasında dünyasını dəyişib. Ailənin yaxınlarının axşam əza verdiyi xabərə görə Rəhim uzun müddətdir Gürcüstanda qalırmış. İbrahim Bortalı isə ailəsi evə Bakıdadır. Hazırda yaxınları, sənət dostları sənətçinin evinə yollanıb evladının nəşi isə qaldığı Aşağı Saral kəndinə aparılıb. Hadisə Marnuərdə Şulaveri kəndə yaxınlığında olub. Avtomobildə 2 nəfər var imiş. Rəhim qəza zamanı hadisə yerində dünyasını dəyişib. Digər ağır yaralanan Sərnişin xəstəxanağa çatdırılsa da həkimlər onun həyatını xilas edə bilməyib get edək ki Rəhmin 22 yaşı olacaqdı. O Türkiyədə təhsil alırdı. Qəzadan fotoları təqdim edirik. Allah rəhmət eləsin.